Son 20 il ərzində 3600-dən çox məktəb binası tikilmiş və ya əsaslı təmir edilib. Bunu Başnazir Əli Əsədov Milli Məclisdə keçirilən 2024-cü il büdcə zərfinin müzakirəsi zamanı bildirdi. Son 20 il ərzində 3600-dən çox məktəb binası tikilmiş və ya əsaslı təmir edilmişdir. Nəticədə yenilənmiş məktəblərin bütün məktəblərin təxminən 80%-ni təşkil etmişdir. Son 3 ildə 275 məktəbin tikintisi və ya əsaslı təmiri nəticəsində ölkəmizdə qəzalı məktəblərin sayı 30% azalıb. Strategiyada təhsil bölməsinin 9 fəaliyyəti istiqaməti üzrə 17 tədbirin 2024-cü ildə həyata keçirilməsi ilə bağlı xərclər üçün 247 milyon manat və ya 32% çox vəsait nəzərdə tutulmuşdur. Bu tədbirlər təhsilin bütün istiqamətlərini əhatə edir. Onu da qeyd edim ki, bir neçə gün əvvəl dövlət başçısının Xankəndi şəhərində Qarabağ Universitetinin yaradılması haqqında sərəncam imzalanması Qarabağ regionunun zəngin təhsil ənənələrini yaşadılmasına, həmin regionun yüksək ixtisaslı kadrların hazırlanmasına əhəmiyyətli töhfədir. Son 5 ildə peşə təhsili müəssisələrinə tələbə qabulu 50%-a yaxın artmışdır. Peşə təhsili sistemində təhsil alanların 89%-ı dövlət sifarişi əsasında təhsil alır. Əmək bazarlarının tələblərinə uyğun 74 yeni peşə təhsili proqramı hazırlanmış, 95 yeni ixtisas əlavə edilmişdir. 2024-cü ilin dövlət büdcəsi üçüncü oxunuşda qəbul edildi.